97 min manatla satışa çıxarılmış 72 kvadrat metr sahəsi olan Kubcalı mənzil. Dəyərli izləyicilərimiz, Qurtuluş 93 yaşayış kompleksi kvadratı 1300 neçəyə düşür. Hələ gəlin ev sahibi ilə söhbət eləyək, bəlkə də qiymətdə biraz razılaşarıq. 72 kvadrat 97 min, 3 otaq, studiya, salon, mənzil. 6 mərtəbənin 4-cü mərtəbəsi, dəyərli izləyicilərim. Çox gözəl, səliqəli bir təmiri var. Bu evə girəndə həqiqətən adamın ürəyi açılır. Bax, biz vasitəçilər gedib çəkilişlərə baxırıq da, yəni mənzillərə baxırıq. Bax, bilirəm ki, bu mənzili qısa müddətdə satacağam. İstər qiymət, istər mərtəbə, istər yerləşmə ünvanına görə. Dəyərli izləyicilərim, 525 birbaşa bu kompleksin daxilindən Memar Əcəmi metro stansiyasına işləyir. Və ən əsası kompleksdə lazım olan bütün iaşə obyektləri, məktəb, bağça, restoran, aptek, ailəvi restoranlar, hər bir şəraiti var. Mənzildə elə bilərsiniz ki, yaşayış yoxdur, yəni o dərəcədə səliqəli saxlanılıbdır, dəyərli izləyicilərim. Amma yaşayış var. Nə vaxt istəsəniz, buyurun gəlin, baxın. Baxın, yox, cibinizdə behlə gəlin. Çünki bu mənzil qalmayacaq. Çünki satışda bu qiymətə, belə kvadratdan mənzil tapa bilmərsiniz. Alın, 5 manata verin bu mənzili kirayə. Gəlir məqsədi ilə Allah Taala heç kəsə o kirayəni qismət eləməsin. Arzusunda olan hər bir kəsə bundan da gözəli inşallah qismət olsun, dəyərli izləyicilərim. Masazır qəsəbəsi, Qurtuluş 93. Zəng vurun, gəlin bu mənzili əldə edin. 070 300 30 90. İzlədiyiniz üçün var olun.